Ermənistanın istintaq komitəsi baş nazir vəzifəsini icra edən Nikol Paşinyanın həyat yoldaşı Anna Akopyanın 44 günlük müharibə zamanı hansı əsaslarla Qarabağdakı komanda məntəqəsində bunkərdə olmasını araşdırır. Bunu istintaq komitəsindən Erməni agentliyi faktinfonun sorğusuna cavab verərkən deyiblər. Agentlik Anna Akopyanın müharibə zamanı Hansı əsaslarla bun kilə getməsi, onun hər hansı məxfi informasiyaya sahib olub-olmaması və bu hüququn ona kim tərəfindən verilməsi ilə bağlı sorğu ünvanlayıb. İstintaq komitəsindən bildirilib ki, istintaq sirri olduğu üçün bu məsələ ilə bağlı geniş məlumat verə bilməzlər. Bir sözlə, qurumdan bu məsələnin araşdırma mövzusu olduğu inkar edilməli, sadəcə ictimaiyyətə məlumat verilməsini məqsədəuyğun hesab etmədilər. Agentliyin məlumatında deyilir. Sputnik Karmeniya-ya xatırladır ki, 2020-ci ilin iyul və noyabrında Ermənistan Müdafiə Nazirliyi Hərbi Nəzarət Xidmətinin keçmiş rəisi general-polkovnik Movses Akopyan mətbuat konfransında Qarabağdakı müharibə zamanı Anna Akopyan-ı bu nöqdə gördüyünü söyləyib. Erməni general onun monitor qarşısında əyləşərək döyüşlərin qeydə alınmasına baxdığını bildirib. Mofsis Akopyan eyni zamanda onun suallar vermədiyini və heç nə söyləmədiyini qeyd edib. Akopyanın sözlərinə görə Paşinyanın xanımına yaxınlaşaraq onun məntəqədə olmasına ehtiyac duymadığını deyib. General əlavə edib ki, bundan sonra Paşinyanın adından onun bunçerdə görünməsi qadağan edilib. Daha sonra Nikol Paşinyan özü video müraciətində bildirdi ki, Anna Akopyan Qarabağdakı bunkerə onun tapşırığı ilə baş çəkib